Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün noyabr ayının 30-u 2025-ci il. Əziz qardaşlar, buyurun baxın, bax belə ikinci qarna təmiz simental 40 gündür doğmuş, yanında bir dənə super simental dişi balalı inək satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 24-25 litr, qiyməti 6300 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Mal da gördüyünüz kimi çox iri bir maldır. Maşallah olsun, təmiz simentaldır əziz qardaşlar. Buyurun baxın. Kim də almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın. Ünvan Cəlilabad rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kim istəyirsə mənə yazsın, həm statusum, həm qrupum sizə düşsün. Bütün satılan heyvanları qrupda və statusda paylaşıram. Görürsünüz, yanında bir dənə super simental dişi balası var. Mal da göz qabağındadır. Kim alacaqsa Allah dönə-dönə xeyrin versin. Kim istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın.